Avropa Komissiyası müsabiqə yolu ilə Avropa İttifaqının ümumi maraq layihələri siyahısına daxil etdiyi layihələrə qrant ayırıb. Qrant alan layihələr arasında TANAP da var. TANAP-ın Avropa Birliyi ilə əlaqələr meneceri Pərviz Babayevin verdiyi məlumata görə, TANAP bu dəfə 2 layihə üzrə ümumilikdə 5 milyon avro qrant əldə edib və bu TANAP-ın həmin proqramdan əldə etdiyi ilk qrant deyil. Bu siyahıda olan layihələr üçün ilk növbədə Avropa Birliyi ərazisində əlaqə olan icazələrin verilməsinin daha da sürətli şəkildə keçirilməsi təsbit olunub. Həmin layihələr belə deyək, bir pəncərə sistemindən faydalana bilərlər. Həmin layihələr və digər orada siyahıda olan layihələr həmçinin də maliyyə dəstəyi imkanı qazanırlar. Project of Common Interest deyilən, yəni bu segment çərçivəsində ümumi maraq layihələri həmçinin Avropa Komissiyasına qrant üçün müraciət edir və özünün tədqiqat layihələri və yaxud da mühəndislik layihələri müəyyənləşdirilmək üçün, yəni ki, Avropa İttifaqına öz sorğularını təqdim edir. Avropa İttifaqının şərtlərinə görə müsabiqədə uğurlu çıxan layihə ümumi dəyərinin 50% miqdarında maliyyələşdirilir. 2014-cü ildən bəri artıq TANAP bir neçə dəfə bu proqrama müraciət edir. Bu proqram çərçivəsində uğur qazanır. Məsələn, 2014-cü ildə biz boru kəmərinin inşaatı zamanı ekoloji monitoring iş həcmini üçün 2 milyondan artıq euro pul qazanmışıq, yəni qrant olaraq. Kompresor stansiyaları və boru kəmərinin monitoring sistemi və təhlükəsizlik sisteminin mühəndisləşdirilməsi layihələndirilməsi üçün 2 milyon 200 min avro qrant qazanmışıq. Daha sonra biz TANAP boru kəmərinin SCADA sisteminin və Dardanel boğazı və Evros çayı altından keçidin layihələndirilməsi üçün 2 milyon 500 minlə artıq avro qazanmışıq və 2016-cı ildə biz qazın dəyərinin və qazın həcmlərinin hesablanması sisteminin və boru kəmərinin bütövlüyünün idarə olunması sistemi üçün biz 3 milyon yarım avro qrant qazanmışıq və bu sonuncu dəfə biz kasal mühafizinin quraşdırılmasına nəzarət və ikinci zamanın Zərrubanın modifikasiya nəticəsində çörçörçlərin yenilənməsi işləri üçün 5 milyon avro qazanmışıq. Maliyyə dəstəyi almaq o qədər də asan deyil. Orada həqiqətən də vəsaitə ehtiyacını, yəni düzgün sən bildirməlisən. Gördüyünüz kimi 5 dəfə artıq götürmüşük, qrant götürmüşük. Yəni ki, belə bir layihə heç orada yoxdur siyahıda. Bu, verilən bu qrant sorğularının çox keyfiyyətli olmasıdır. Biz həmçinin də keçən illəri böyük bir qrant almışdıq. Tapkəm kəndlarımıza kömək elədik və arxeoloji deməli tapıntıların xilas edilməsi işi üçün 14 milyon artıq yəni, qurulmuşdur. 2014-cü ildən bəri siyahıda 150 ilə 170 arasında deməli, layihələr olur və onların hər biri də o siyahıya düşdükdən sonra, girdikdən sonra onların hər şəriki orada qalmırlar. Təxminən 150-170 Avropa ərazisində olan və Avropaya təsir göstərən layihələrin siyahısıdır. Bu siyahıya daxil olmaq istəyən layihə heç olmasa 2 Avropa İttifaqı ölkəsinə xeyir verməlidir. Layihənin inkişafı yoxdursa, layihə artıq o siyahıdan çıxır gələn ikinci ildə. Siyahıya düşən layihələr artıq çalışır ki, o qranttan əldə eləsinlər və layihəni inkişaf etdirsinlər.